Bakın onlar Füzuli'ye hansı bir eybecer ad veribilir. Bu ad sizin başınıza değsin. Bu ad cehenneme geçsin. Bu adı yoktu artık. Madagiz adı da yoktu. Su qovuşandır. 30 il ərzində hayların və ya yanların yürütdüyü işğalçılıq siyasəti nəticəsində tarixi Azərbaycan toponimləri qondarma erməni adlarına dəyişdirildi. Sökmək lazımdır bunu. Gəlin sökün bunu. Lakin münaqişənin tarixi qovuşması ilə qarğa dilinə oxşayan bu toponimlər yalnız uydurma xəritələrin üzərində qaldı. Hətta Vətən müharibəsindən sonra Azərbaycanın Google-a ünvanladığı məktubla həmin ərazilər xəritədə gerçək toponimlərlə əvəzləndi. Amma niyəsə bütün bunlara baxmayaraq Qarabağda müvəqqəti yerləşən Rusiya sülhməramları bu adları görmür. Görsə də onlara sərf eləmir. Məsələn, 24 noyabr 2022-ci il tarixli rəsmi məlumatlarında Tərtərin Çardaqlı kəndini Maqavuz, Xocavəndi Martuni, Ağdələni Mardakert adlandırıblar. Rusiya Federasiyası sülhməram qüvvələrinin erməni təsibkeşliyi bir məna olaraq Rusiya Federasiyasının gerçək niyyət və məqsədindən xəbər verir. Təbii ki, bu xislətdə, bu niyyətdə, məqsəddə olan bir dövlətin və onun havadarlıq etdiyi Ermənistanın və ərazilərimizdə hələ də varlığını sürdürən terrorist qüvvələrin bir hədəfi var. Azərbaycan ərazilərində növbəti təxribatlara yol açmaq. Bizim tərəf lazımi tədbirlərin hamısını görəcək, bildirişlər edilir və bunlar özünə məxsus xəbərdarlıqlardır. Çünki biz hətta istisna etmirik ki, əgər işdi şayət Rusiyanın sülhməramlıları 2025-ci ilə qədər ki, onların artıq mandatının ya burada olma müddətinin sonu çatacaq, halbuki mandatları yoxdur, bəllidir. Biz onların nəzərinə çatdırmışıq ki, yəni əgər lazım gələrsə, onlar 25-ci ilə qədər buranı tərk etməli olacaqlar. Yəni bu Azərbaycan dövlətinin iqtidarında olan bir məsələdir. Hələ 2020-ci ildə Rusiya sülhməramları Qarabağda müvəqqəti yerləşdikləri ərazilərin sərhədləri ilə bağlı gündə bir xəritə dərc edirdi. Görünür, sülhü təmin etməkdən başqa hər şeylə məşğul olan bu dəstə özünü kartoqraf kimi də sınamaq istəyib. Lakin daha sonra xəritə düzəldildi. Xocavəndin köhnə tağlar və Çaylaqqala kəndlərinin onların fəaliyyət zonasına daxil olmadığı təsdiqini tapdı. İllərlə ermənilərin apardığı etnik təmizləmə siyasətinin bir hissəsi də tarixi adları saxtalaşdırmaq olub. Beləliklə, Qərbi Azərbaycanda və Qarabağda təxminən 700-dən çox yer adı erməniləşdirilib. Ancaq bugün reallıq başqadır. Bugün təkcə Qarabağ münaqişəsi tarixə qovuşmayıb, həm də Qərbi Azərbaycana qayıdış reallığa çevrilib. Üçtərəfli bəyanatda göstərilir, bütün qaçqınlar öz doğma torpaqlarına qayıtmalıdırlar. Bizim doğma torpağımız Zəngəzurdur, bizim doğma torpağımız Göyçə Maxalıdır, İravandır, biz qayıdacağız, əlbəttə. Əlqərəz, Azərbaycan ərazilərinə qondarma adlar qoyaraq kraldan çox kralçılıq edən sülhməramlar ermənilərə canıyananlıq etməklə tarixi dəyişə bilməyəcəklər.